Ötən gün Dövlət İmtihan Mərkəzi 1-ci və 4-cü ixtisas qrupları üzrə keçirilən qəbul imtihanlarında yüksək nəticə göstərən abituriyentlərin sayını açıqladı. Ötən tədris ilinin məzunlarından özümüzü güldürən olmasa da, bu dəfə bir nəfər ən yüksək nəticəni, yəni 700 balı toplayıb. Amma yalnız bir nəfər. Hər iki qrup üzrə ümumilikdə yüksək nəticə göstərənlərin ümumi sayı isə 38 nəfərdir. Daha bir sevindirici məqamsı oldu ki, yaxşı nəticə göstərənlər arasında görmə məhdudiyyətli məzunlar da var. Nigar Ağazadə 4-cü ixtisas qrupu üzrə ali məktəblərə qəbul imtihanında ən yüksək nəticə göstərən abituriyentdir. Deyir ki, ilk imtihanında sualın birini yanlış cavablandırmasından məyus olsa da qarşısına hədəf qoyur. 700 balı yığmalıyam. Nəticə isə həm onun, həm də doğmalarının sevincini 1-2 yüksəldir. Oxuduğum müddətdə yox deməli olduğum şeylər var idi təbii ki. Sosial şəbəkədə müəyyən qədər az istifadə edirdim və hətta bəzilərini heç istifadə etmirdim və 11-ci sinifdə qadağa etmişdim onları özümə. İndi bu nəticəni əldə etdikdən sonra geriyə baxdıqda bu məhdudiyyətlərə, məhrumiyyətlərə dəydiyini həqiqətən də çox görürəm ki, dəyir. Nigar deyir ki, 700 ballıq nəticəyə aparan yol məsuliyyət və inadkarlıqdan keçir. Telefonda elə baxanda gördüm ki, blok imtihanından 400 maksimal yəni balı toplamışsınız. Bunu görəndə çox sevindim. Valideynlərim də çox sevindilər, müəllimlərim də. O sevinç heç, hər şeyə dəyər. İndi isə güc düsturunu özünə yaşam formulu seçən həm söhbətimiz barədə. Birinci ixtisas qrupu üzrə yüksək nəticə göstərən Nihad Əlizadə sağlamlıq imkanları məhdud uşaqlar üçün 5 nömrəli Respublika internat məktəbinin məzunudur. İlk imtihandakı nəticəsindən daha yüksək bal toplamaq üçün yenidən imtihana qatılan Nihat bu dəfə 596 bal toplayır. İndi o, səbirsizliklə ixtisas seçimi mərhələsini gözləyir. Bu uğuru əldə etmək üçün güc lazım idi həqiqətən. Təbii ki, bunun üçün bir zaman lazım idi və həmin zamanda da bir iş görməli idi. Həmin güc də bizdə var idi. Müəyyən zamanda da müəyyən işi gördük və budur. Müəyyən iş gördüyüm üçün və bu işə müəyyən zaman sərf elədiyim üçün yazıram. N bərabər A bölü T, tam da uyğun. Bu bizdə güc düsturudur. Güc düsturu mənim həyat formulumdur. Ağgül Əsgərova deyir ki, bir ana üçün övladının uğuruna sevinməkdən böyük xoşbəxtliyi ola bilməz. Çalışmaq, əzimkarlıq nümayiş etdirmək hər zaman öz bəhrəsini verir və verəcək. Nə bilmək, ağlamaq tutdu da ağladım sevincindən. Adama doğrudan da bundan böyük fəxr ola bilər. Arzu eləyərdim ki, hamının, bütün valideynlər mənim kimi sevinsinlər, üzləri gülsün. O ibtidai sinifdə oxuyanda da çox rəqəmli ədədləri şifahi olaraq vurub deyirdi. Məsələn, 3 rəqəmli ədədi, 3 rəqəmli ədədə. Hətta 4 rəqəmli ədədləri belə vurmağı bacarırdı, öhdəsindən gəlirdi. Çox bacarıqlı uşaq idi. Riyaziyyatı gözəl bilməsi də onun digər fənlərinə yol açdı. İndi Nihatın qarşısında bir məqsəd var, riyaziyyatçı olmaq. Ona bu məqsədində uğurlar arzuluyor, güc düsturunun daim həyat formulu olaraq qalmasını dilirik. Zeynəb Mirzeyeva, İlham Hikmətoğlu, ARB Xəbər.